Füzuli'de ise kanala düşen avtomobilin sürücüsü ve sərnişinler boğulmaqdan son anda xilas edilib. Hadisə rayonun Kərimbəyli kəndində qeydə alınıb. İbtidai sinif müəllimi Aygün İsmailova Füzuli istiqamətində hərəkətdə olarkən qəfildən idarə etməni itirib və maşın Qarabağ kanalına düşüb. Hadisə zamanı maşında onun az yaşlı qızı və anası da olub. Hadisəni görən kənd cəmaatı dərhal köməyə gəlib və avtomobilin içərisində olan 3 nəfəri, sürücü və onun ailə üzvləri Gülşən Əliyeva və Gülay İbadovanı son anda xilas edə bilib. Qeyd edək ki, Aygün İsmailovanın anası Gülşən İsmailovanın Böyük Bəhməlli kənd peşə məktəbinin direktoru olduğu bildirilir.